Yan. Arduino proqramlaşdırma dilindən, C++ dilindən istifadə olunmuş bir xüsusiyyəti var. Deməli, xüsusiyyətlərin ən birincisi nədir? Maneə sistemi, səs sistemi və telefon ilə idarə etmə sistemi. İrəli. Dayan. Və yaxud telefon vasitəsilə yox, əgər məsəl üçün biz maneə sistemi deyirik, onun qabağında həmin insan dayanıb və həmin insan dayandıqdan sonra onu aşkarlayıb, ondan sonra dayanır. Yan, arxaya. Tam ağıllı və tam elektrikli kargo maşını istehsal elədik. Özü avtomatik öz yolunu cızaraq avtomatik şəkildə yolu başa çatdırır. Biz ağıllı sağ, sol və ortada maneə sistemi qurmuşuq. Maneə tapan sistemlər var, hansı ki, bunlar maneəni avtomatik təyin eləyib ətrafından dolanır. İrəli.